Salam əziz və dəyərli müştərilər. Bugün sizi 8-ci mikron Sumqayıt şəhərinə salamlayıram. Belə bir 13 mərtəbəli binanın 13-cü mərtəbəsi 3 otaqlı mənzilimiz hal-hazırda satışa çıxarılıb. Bu evimizin birinci yataq otağı, ikinci yataq otağı və balkon. Evimiz mansarda. Ev çox səliqəli, təmiz evdir. Genişdir, xol hissəsi gördüyünüz kimi. Sanuzel hissəni göstərək sizə. Evimiz 110 kvadratdır, böyük evdir, geniş evdir, 3 otaqdan ibarətdir. Bir daha xatırladım, 8-ci mikrorayon 13-ün 13-ü. Marşruta, məktəbə, bağçaya çox əlverişli yerdədir. Real müştəri olarsa, ev sahibi razılaşa bilər. Allah alana da satana da xeyir versin. Nömrəmizi aşağıdan qeyd edəcəm, əziz və dəyərli müştərilər. Səhifəmizə abunə olun ki, yeni evlər görə biləsiniz.